Mirzə Qədim Ervani 1925-ci ildə İrəvan şəhərində anadan olub. Deməli, 2 ildən sonra, 25-ci ildə onun 200 illiyini biz qeyd edəcəyik. Mirzə Qədim İrəvani yəqin ki, heç təsəvvürünə də gətirə bilməzdi ki, onun rəsmləri bu qədər məşhur və bu qədər qiymətləndiriləcək gələcəkdə. Mirzə Qədim əslində bildiyimizə görə onun atası Məmməd Hüseyn adlı bir İrəvanlı şəxs onun yeganə oğlu olub və o oğlunu Tiflisə oxumağa göndərib. Və Tiflisdə oxuyub qutarandan sonra gimnaziyanı qutarıb, gəlib yəni qayıdıb İrəvana və teleqrafist kimi o ömrünün axırına qədər işləyib. Ona hətta ad da vermişdilər, Kalerski assessor deyirlər, Azərbaycan dilində mən onun tərcüməsini tapa bilmədim. Kalerski assessor, 8-ci rütbədir o rütbə üzrə. Onunla fəxr eləyirdi, o çox çalışırdı. Ümumiyyətlə, savadlı adam olub, xarici dillər bilib, onun zəngin kitabxanası olub və əsas onun marağı rəsmləridir. Və uşaqlıqdan o deyilənə görə, uşaqlıqdan o rəsmə onun həvəsi olub və onun əl işləri tutalım ki, tikişlər üçün ornamentlər bundan başlayıb və sonra da o şəkil çəkməyə başlayıb. Onun əsərləri indi çox yerdə var. Bizim İncəsənət muzeyimizdə, Gürcüstanda muzeydə, onun tarixi mən ayrı danışacaq, bu çox maraqlı bir şeydir. Onun əl işləri Ermitajda var. Yəni ki, bu belə bir samballı bir rəssam olub. Bunu təxminən 50-ci illərdə, 1850-ci illərdə deməli Ermənistan hələ yoxudur. İrəvan işğal olunandan sonra həmən o xan sarayında çar hakimiyyəti nümayəndikləri orada yerləşirdi. Və 50-ci ildə onu bərpa eləməyə onlar qərar gəliblər. Və Mirzə Qədimi 25 yaşlı gənci həmən onun bərpasını və orijinal işləri üçün onu dəvət eləyiblər. O, orada 4 böyük bir rəsmlər yaradıb. 2019-cu ildə Gürcüstandan, Tiflisdən həmən o rəsmlər bura gətirilmişdi və bizim Heydər Əliyev sarayında orada onlar nümayiş olunmuşdu. Onun da tapmışdılar təsadüfən. Yəni ki, uzun müddət həmən o əsərlər Tiflisdə haradasa arxivdə saxlanılmış, sonra bizim vasitəmizlə onlar indi əsas ekspozisiyaya çıxardıblar. 1918-ci ildə bütün o erməni müsəlman hadisələri vaxtında onlar ailəvi bütün köç kimi köçmüşdülər Bakıya və o köç vaxtı onun bir çox əsərləri itib batmışdı, onları tapa bilmədik. Mirzə Qədimin 2 övladı olub, onun böyük oğlu, mənim yoldaşımın atası həmən o nəsil davam edir. Deməli, bizim mənim yoldaşımdan bir oğlumuz var, Murad adlı və onun da oğlu Sənan, deməli, onun kötükçəsidir. Və onun arzusu var ki, o Mirzə Qədim adını
necəsə bərpa eləsin öz familiyasında. Deməli, Mirzə Qədimin gəlini Fatma xanım. Neçənci ildir, dəqiq deyə bilmərəm, amma hardasa 50-ci illərdə. Bu, belə bir tünd xəsiyyət bir xanımdır. Və bir gün o qərara gəlmişdi ki, bütün qohum ağrəbəni yığıb başına şəkilləri çəkəcək bir şərtlə. Ancaq ondan qan qohumlarını, yəni ki, gəlin, kürəkən, heç kəsi həmən o şəkilə dəvət eləməmişdilər. Və onlar hamısı buradadır. Bunlar hamısı demək olar ki, Mirzə Qədimin davamçılarıdır. Bunlar nəvələri, nəticələri, Kemal bəy deməli və Ələsgər bəy bunlar oğulları, onların övladları. Bax, böyük bir belə bir nəsil yaranmışdı. Amma təəssüflər olsun ki, familiyanın daşıcısı ancaq deməli bunlar tək olublar. Zaur, Murad, bir də ki, Sənan. Qalanlar qız uşağıdır. Kemal bəy mənim, deməli, onun nəvəsi vaxtı ilə, onlar 18-ci ildə bura köçüblər və onlar köçəndə bunun, bu bir qardaş, iki qardaşdılar, üç bacı, kiçik idi. Və bu gedir, qərara gəlir ki, İstanbul'a, Türkiyəyə gedib, orada universitetdə oxuyacaq. Amma xəbər gəlir evdən ki, evdə vəziyyət gərgindir, ağırdır, qayıtmalısın. Və o qayıdır və demək olar ki, bütün o bacılarını, hamısını böyüdür, onlara dayaq olur. Və Bakıda da öz qohumları olduğu Gürrü xanım Qədimbəyeva, ya Kaziyeva, onlar da öz aralarında qohumdular, onu alıb və ailə qurublar.